Realda siz hazırda Füzuli rayonu Mirzəbəyli kəndindəyik. Arxadakı fondan da sizə məlumdur ki, burada tikinti prosesi gedir və xəbər verdiyimiz kimi artıq ölkə başçısı azad olunan ərazilərdə quruculuq işlərinə dair göstərişlər verdi və o göstərişlərin içərisində Füzuli şəhərində beynəlxalq aeroportun tikilməsi də var idi və çox qısa bir müddətdən sonra görürsünüz ki, fonda da məlumdur ki, sizə artıq tikinti işləri başlayıb. Burada iş prosesi gedir və iş prosesinin detalları barədə bu qısa bir zaman kəsiyində hansı işlər görülüb və önümüzdəki müddət ərzində hansı işlər görüləcək, o barədə bizə Azalın vitse-prezidenti Etibar Hüseynov məlumat verəcək. Xoş gördük sizi və çox möhtəşəm bir layihənin icrasına başlamışsınız. Hazırda işlər nə yerdədir? Möhtərəm cənab prezident, Ali Başkomandanın müvafiq tapşırığı ilə işğaldan azad olunan ərazilərdə bir sıra layihələrin həyata keçirilməsini tapşırığı verib. Bu tapşırıqlardan da biri beynəlxalq hava limanlarının işğal olunan ərazilərdə tikintisi ilə bağlıdır. Hal-hazırda biz Füzuli gələcəkdə beynəlxalq hava olacaq aeroportun, hava limanının ərazindəyik, uçuş emmə zolağının sayəsində. Deməli, layihəyə aşağıdakı obyektlər daxildir. Aerovağzal binası, uzunluğu 3 mil, eni 45 metr olan asfalt-beton örtüklü uçuş emmə zolağının tikintisi, perron təyyarələrin dayanacağı üçün sayısı 60 min kvadrat metr, 6500 kvadrat metr olan yönəldici yol və aeroporta, havalimanına giriş yolu 5000 kvadrat metr, avtomobillərin dayanacağı da daxil olmaq, 120 avtomobillərin dayanacağı da daxil olmaq, sayısı 5000 kvadrat metrdir. İnşallah biz ilk növbədə ərazidə minalardan təmizləmə işləri aparılır. Minalardan təmizləməni Müdafiə Nazirliyinin mütəxəssisləri, minalardan təmizləmə agentliyinin mütəxəssisləri və eləcə də xarici ölkələrdən gələn mütəxəssisləri biz cəlb eləmişik ki, işləri sürətləndirmək nöqtəyi nəzərindən. Hal-hazırda, üzr istəyirəm, mən öz tamamlayım. Burada Müdafiə Nazirliyinin mexanizmi də binaları zərərləşdirən mexanizmi də çalışır. Eləcə də biz İngiltərədən unikal bir ADVARC adlı mexanizm, binaları zərərləşdirən unikal bir mexanizmdir. Onu da gətirmişik. Bugün çalışır hal-hazırda sahədə. Minalardan təmizlənən sahələ tezliklə 250 min kvadrat metr, yəni uçuş emmə zolağının sahəsi, peron sahəsi, təmizlənən kimi Azvir şirkəti təcrübəsi vardı aerodromların, aeroportların tikintisində. O şirkət burada hal-hazırda çalışır. İndi hal-hazırda torpaq yataqlarını çıxardır, uçuş emmə zolağının özünü etmək üçün. Və hal-hazırda da ki, işlər davam etdirilir. Bu ilin əlavə olaraq uçuş emmə zolağına lazım avadanlıqlar da alınıb gətiriləcəkdir. Yenə xarici ölkələrlə müqavilələr bağlanıb. Deməli, uçuşların təhlükəsini təmin etmək üçün radionavigasiya avadanlıqlarıdır, işıq siqnal sistemləridir, meteo avadanlıqlardır. İl ərzində alınıb uçuş emmə zolağının tikintisinin sona verilən ərəfəsində onlar da quraşdırılacaq və uçuş emmə zolağı bu ilin sonuna qədər inşallah istismara verəcəyik. Səbirsizliklə gözləyirik həmin müddəti. Bir də son bir sualım olacaqdır. Ölkə ərazisində digər bölgələrdə də var hansı ki aeroportlar. Bunun fərqlərindən ən özəli hansıdır ki, bu xüsusiyyətinə görə özəlliklə fərqlənəcək bu aeroport? Özəlliyi deyəndə aeroportlar hamısı deməli bir missiyanı yerinə yetirir sərnişinlərin daşınması üçün. Möhtərəm prezidentin həm də tapşırığında deyilib ki, bu bölgələrə turizm marşrutlarının işlənilib hazırlanması. Yəni, bu da bizim gündəmdədir. Bu beynəlxalq hava limanları, yəni həm Füzuli beynəlxalq hava limanı, eləcə də biz hal-hazırda Laçın-Kəlbəcər rayonları ərazisində yeni beynəlxalq hava limanının tikintisi ilə bağlı, yerin seçilməsi ilə bağlı araşdırmalar aparırıq. Bizim o proqrama görə aprel ayının sonuna kimi, yəni Laçın və ya Kəlbəcər rayonu ərazisində də beynəlxalq hava limanının tikintisi ilə bağlı müəyyən layihələr həyata keçirilə bilər. Təşəkkür edirik sizə. Bu möhtəşəm xəbəri də bizdən eşitmiş oldunuz. Belə Real TV Füzuli rayonundadır. Hazırda sizə
Füzuli'de tikilen beynəlxalq aeroportdan haber verdi ki, onun tikintisinde işler hansı mərhələdədir ve bildirdiler ki, yaxın müddətdə en kısa zamanda aeroport istifadəyə veriləcək. Ona kadar da burada inkişaf eden proseslerden mütəmadi olarak sizi haberdar etmeye çalışacağım. Haber olan tələbatınızı real ödün.